Oktyabrın 20-si Bakıda təşkil olunan Qarabağın bərpa, yenidən qurma və inkişafı sərgisində Improtex şirkətlər qrupuna daxil olan Improtex Industries üst qurğuları və metal konstruksiyalar zavodu iştirak edir. Ən son texnoloji yeniliklərə malik avadanlıqlarla təchiz olunan zavod ümumilikdə illik 1200 ədəd idxalı əvəz edə bilən müxtəlif təyinatlı üst qurğu və kənd təsərrüfatı qoşquları. Həmçinin mürəkkəbliyindən asılı olaraq 10.000-20.000 ton metal konstruksiya istehsal etmək gücünə malikdir. 2013-cü ildən fəaliyyətə başlayan Improtex Industries üst qurğuları metal konstruksiya zavodumuzda biz ilk öncələr müəyyən üst qurğularının və metal konstruksiyanın istehsalı ilə fəaliyyətimizə başladıq və daha sonra dövlətimizin də verdiyi dəstək və köməklə birlikdə biz bu sahəmizi daha da genişləndirərək 2014-cü ildən etibarən kənd təsərrüfatı texnikalarının istehsalını start verdik və bir çox hətta ondan artıq müxtəlif çeşidli kənd təsərrüfatı texnikalarımızda hal-hazırda bölgələrimizdə istifadə olunur. Improtex Industries stendində işğaldan azad edilən ərazilərin bərpası və yenidən qurulmasında istifadə oluna biləcək xüsusi texnikalar nümayiş olunur. Sahəmizə daha da genişləndirərək zibil yığma maşınlarının və yanğın söndürmə maşınlarının da istehsalına başladıq və düşünürük ki, bizim yerli mütəxəssislərimizin təcrübə və biliklərinin artılması sayəsində əldə etdiyimiz qurğularımız və gələn mütəxəssislərin də rəylərini nəzərə alaraq çox yüksək səviyyədə Avropa standartlarına uyğun texnikanın istehsal olunmasına nail olduq. Sərgidə Avropanın qabaqcıl şirkətlərinin və Improtex zavodunun mühəndis heyətinin birgə əməkdaşlığı nəticəsində ərsəyə gələn ən yüksək dünya standartlarına cavab verən, tam yerli istehsal olan yanğın söndürən, tullantı daşıyan və digər texnikalar ilə tanış olmaq mümkündür. Qeyd edək ki, sərgi oktyabrın 22-sinə dək davam edəcək.